Qalsın. Uşaq, bu videoda nəyə baxırıq? Trapesiyanın iti bucaqlarının tənbələnləri anlayışına baxırıq. Ya bir bucağın, ya da hər iki bucağın tənbələni çəkilir. Bəzən diagonal da deyir ki, tənbələndir. Yəni, ümumiyyətlə, trapesiyada tənbələn tiplərini araşdıraq biraz. Biraz nəyə deyirəm? Çünki onun çox hissəsi ola bilər. Bax, şagirdlər, bu bir trapesiya. Bir dənə də çəkək. Bir dəfə biraz bu tərəfini uzun götürürəm ki, yəni bərabər yanlı olduğunu bilməyin, yəni bərabər yanlı deyil. Burada əgər bizə desə ki, bax desə ki, qırıq-qırıq xətrinə çəkirəm. Məsələn, bu tənbələndi. Onda sizin ağrınıza nə gəlməlidir? Tənbələn bucağı yarıya bölür. Yəni, bura alfa, bura da alfa. Elə deyil. Onda Z qaydasına görə, bax Z-ə fikir verin, bunları birləşdirirəm, paralelliyi var. Z qaydasına görə gəlir, burada alfa olur və bu üç bucaq nədir? Üç bucaq olur. Yəni bura bir yan tərəfdirsə, bu, buradan bu qırmızıladığımız yerdə bir yan tərəf olur. O diğerini bilmirəm. Bu olur. Diğer tərəfi nə çıxmıyor? İndi bunun hər ikisini çəksə, yəni bunu da çəksə, onda nə olacaq? Bu sözü belə də deyə bilər. Deməli, alt oturacağa bitki, bucaqların tən bölənləri üst oturacaqda bir nöqtədə kəsişir. Belə bir sözlə verə bilər. Onda yenə, siz bura alfa, alfa, onda bura nə olacaq? Alfa. Onda bura bir yan tərəfdirsə, burada olacaq yan tərəf. Bu üç bucaqdan. Sonra, beta, beta. Onda Z qaydasına görə bura beta oldu. Bu üç bucaq yenə necə üç bucaq oldu? Bərabər yandı. Burayı yan tərəfin diğeri olanda burada həmin olur. Yəni, bax, üst oturacaq bu dəfə yan tərəflərin cəmi olur. Amma alt oturacaq öz yerində qalır. Alt oturacağa bir şey eləmək olmuş. Məsələn, sual verərlər. Yazarlar ki, ixtiyari trapesiyanın, ixtiyari bir trapesiya çəkək. Belə bir trapesiya çəkək. Deyər ki, alt oturacağına bitişik. İki bucağının tənbələni üst oturacaqda kəsişir. Bir nöqtədə kəsişir. Bunları belə çəkdi. Y-də kəsişir. Hə, digər yan tərəflər 5-dir, 7-dir və alt oturacaq 13-dürsə, perimetrini tapın. 13 yox, daha biraz böyük oturur. 20-dirsə, perimetrini tapın. Perimetri nədir? Tərəflər cəmi. Onda biz bura alfa deyəcəyik. Bura alfa deyəcəyik. Gəl, bura alfa olacaq. Çünki bu tənbələndir. Onda bu necə üst bucaq olacaq? Bərabər yan. Bura beta deyəcəyik, bura beta deyəcəyik, onda burada beta olacaq. Onda bu necə üçbucə olacaq? Bərabər yanlı. İndi perimetr hamısı neynəyəcək? Toplayacaq. Başa düşdünüz? Uşaqlar, fikir verin, diagonal çəkməmiş. Ya. Ümumiyyətlə, trapesiyada diagonal tənbələn deyil. Müəyyən bir məsələlərdə şərtdə ola bilər versin diagonal tənbələn. Amma burada yox. İxtiyari trapesiyada yox. Məsələn, bizə desə ki, bir trapesiyada iti bucağın tənbələni həm də diagonaldır. Bax, belə çəkirəm, bərabər yanını çəkmirəm. Onda siz yenə nə edirsiniz? Bax, bunu çəkirsiniz, bu diagonaldır. İndir bu həm də tənbələndir. Onda nə edəcək? Bura alfa. Bura alfa, onda burada nə olacaq alfa? Niyə Z qaydası? Yəni bu parçanı, bu ayeni gətirdim, sirlərinə qoydum. Onda bura, baxsa, bura necə üç bucaq olacaq? Bərabər yanlı. Yəni bura A-dırsa, üst tərəfdirsə, burada olacaq A. Amma bura başqa bir tərəf, yan tərəfdir, burada olacaq B. Bərabər yanlı desə, təbii ki o digər Y dediyimizdə nə olacaq? Y dediyimiz A olacaq. Anladınız? Sonra, bax, belə bir sual tipi var. Yazır ki, trapesiyanın diagonalları iti bucağın tənbələnidir. Da, diagonalı yox. Diagonalları iti bucaqların tənbələnidir. Yəni, bu diagonal da tənbələndi, bu diagonal da tənbələndi. Hər ikisi tənbələndi. Yəni, sözdən çox şey aslında da, orada dəyişiklik olur. Onda uşaqlar, alfa, alfa deyiriz. Bura nə oldu alfa? Onda bax, bura A-dırsa, bura da A oldu. Hansına üç bucağa görə, bu üç bucağa görə. Bayaqçı qaydı. İndi gəlib buranı biz beta götürsək,
Burada beta da, onda z kaydasına göre burada beta olur. Sonra ise bu üç bucağda bu ne olur? Beraber yan. İndi bu defa olan ortağı AC, BC taraf ortağıdır. Önce gelir burada ne olur? A. Yani bu olur beraber yanlı trapeziye. Başa düştünüz. Böyle. Başka için bu kadar məlumat kifayet eder. Qalır misallara. Məsələn, bunun için misallar qururlar. Deyirlər ki, perimetr. Bunun perimetri nə qədərdir? 3A plus B. Perimetr. Məsələn, perimetri verir 30. Sonra deyir ki, oturacaqlar fərqi də məsələn 6'dır. Məsələn deyirəm. Oldu nə sistem? Sual qururlar, həll edirlər.